Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez Ortopedik Bərpa Mərkəzi tərəfindən növbəti səyyar xidmət tədbiri keçirilib. Səlyan, Neftçala, Biləsuvar, Cəlləbad rayonlarında yaşayan əlilliyi olan şəxslərə ehtiyac duyduqları reabilitasiya vasitələri həmin rayonlara, onlardan bir hissəsinə isə evlərinə aparılaraq təqdim olunub. Səlyan rayonu üzrə 26, Biləsuvar rayonu üzrə 19, Cəlləbad üzrə 34, Neftçala üzrə 8 nəfər olmaqla 4 rayon üzrə 87 nəfər əlilliyi olan şəxsə ümumilikdə 403 reabilitasiya vasitəsi verilib. Sağ olasın. Allah sizden razı olsun. Getirip evimizi eşimizde verirsiniz. Sağ olun. Vallahi billahi bunu bilmeyen hiç özü insaniyetli olmaz böyle bir şey. Ben ülkemizin prezidentinden, onun ailesinden çok razıyım. Ona göre ki, elillere, ne elillere, bütün elil olmayan şəxslərin, pensiyaların, her bir şeyi nəzərə alıp hamının pulun maaşını artırır. İndi şükür Allah'a, oturmuşam səliyəmdə gətirim və əqqabımı, arabamı, hər bir şey burada mənə təqdim edir. Belənçi hökumətdən nətər narazı olmaq olar, qardaşlar. Allah razı olsun, Allah o uzun ömür can sağlığı, daha indi yanvarda dir pensiyamızı gəl artıracaq. Nə olmalıyım? Dedəm mənə bir mat vermir, qardaşım, oğlum, qızım mənə bir mat vermir. Ay bay, pensiyamızı aldım. Allah razı olsun, Allah canına dəyməsin. Uzun ömür, can sağlığı arzulayıram o prezidentimizə. Sağ olun siz də. Mən adım Qulyev Xəlilağ, Hacıoğlu, Səliyan şəhəri, Cəfər Cəbbarlı. Onlar 12 əlli arabası, aşağı və ətraf protezləri, ortopedik və protez ayaqqabılar, dirsəyaltı və qoltuqaltı ağaclar, əsalar və s. ilə təmin olunublar. Səyyar formada xidmət göstərilən vətəndaşlar. Bizi prezidentimiz canı belə veteranlara can sağlığı verilir. Yəni hər şeydə onların dalında durur. Elə bilsən ki, atadır, ata. Necə övladın qulluğunda duran kimi. Sağ olsun. Sağ olsun, var olsun. Allah belə hökmətdən razı olsun. Sağ olun. Beləcə də onların ailə üzvləri bu tədbirdən ümumən əlilliyi olan şəxslərin sosial müdafiəsi, tibbi və sosial reabilitasiyası istiqamətində aparılan işlərdən razı qaldıqlarını bildiriblər. Onlar göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Ehtiyac duyduqları reabilitasiya vasitələrini almaq üçün özlərinin yaxud yaxınlarından Bakıya protez ortopedik bərpa mərkəzinə gələ bilmək imkanı olmayan fiziki məhdudiyyətli insanlara mərkəzin əməkdaşları bu vasitələri ya yaşadıkları rayonlara apararaq təqdim edir ya da evlərinə çatdırır. Bu istiqamətdə tədbirlər davam etdiriləcək. Buyurun, öz təqdim edin. Ağayev Aqil Süleymanoğlu, mənim atamdır, birinci qrup əlildir. Çox sağ olun ki, bu göstərdiyi təşəbbüsə görə. Yolumuz uzaq idi, gedib gələ bilmirdi. Çətinlik nəyə götürürdü. Cənab prezidentə təşəkkür edirik ki, sağ olsun, şərait yaradıb biz üçün. Çox sağ olun, razı yox, çox sağ olun. Allah köməkdə olsun, Allah razı olsun. Gəlmişsiniz, əziyyət çəkmişsiniz, Allah köməkdə olsun, Allah sizi var edəsin. Yəni, bizim üçün həqiqətən də gedib gəlmək çətindir. Yəni, siz gəlmişsiniz, bizi saymışsınız, Allah razı olsun, Allah köməkdə olsun. Həqiqətən də bizim üçün, əsas da birinci qrup əlillər üçün, yəni, mərkəzə, paytaxta gedib gəlmək həqiqətən də çox çətindir. İndi siz gəlmişsiniz, Allah köməkdə olsun, Allah sizi var eləsin, Allah dövlətimizi var eləsin həmişə. Prezidentimizin də Allah canı sağ eləsin. Təşəkkür edirik hamınıza ki, gəlmişsiniz, saya salmışsınız. Yəni, bu böyük şeydir. Yəni, gəlib yoxlamaq, saya salmaq həqiqətən də böyük bir şeydir, böyük bir hörmətdir. Yəni, diqqət göstərməyə ən azından? Əlbəttə ki, əsas, yəni, ən böyük diqqətdir. Yəni, gəlib saymaq, yoxlamaq ən böyük qayğıdır. Allah razı olsun. Təşəkkür edirəm hamınıza. Bəli, vaxtı-vaxtında yəni lazım olan ləvazimatlar alırıq. Allah razı olsun. Əvvəllər də gəlib, həmişə gəliblər, yoxlayıblar, yəni lazım olan təminat olunub, bəli, nə lazım olub, təmin ediblər. Yəni, ağaclardır, əsalarla, əqqabıdır, corabdır, əlil arabalarıdır, yəni vaxtı-vaxtında həmişə təmin olunmuşuq. Sağ olun. Bərpa mərkəzi tərəfindən. Təşəkkür edirəm. Allah razı olsun.